Allah məqamın ali eləsin bütün qalan müştehidlərimizin və dünyadan gedən müştehidlərimizə rəhmət eləsin inşallah. Şeyh Vəhidül Xorasanlı Allah ömrünə bərəkət versin. Nəfs-i nəfis-i xatəmiyyət kitabında bu gecənin barəsində bir bəhs açıb. O bəhsi gücün çatan qədər inşallah sizlə bölüşəcəyik. Əzizlər, giriş üçün bir söz ərz edeyim. Bayaq düşünməkdə də o hədisi ərz edəmişdi. Qədir gecəsi elə bir gecədir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur. Cəbrail mələklərlə Allahın əmri ilə inərlər yer aləminə və o insanlar ki, oturublar duaya və namaza, onların yanında onların etdiyi duaya amin deyərlər və mələklər bu gecə oyaq qalıb dua eləyənə, namaz qalana səlam eləyərlər. Hamıya, amma 4 nəfərdən başqa. Peyğəmbərimiz buyurur, 4 nəfərə bu gecə mələklər səlam eləməz. Biri mudminul xəmr, yer kürəsində daim şərab içənlərə, Allahın mələkləri üz döndərir onlardan. Allahın rəhməti üz döndərir onlardan, onlara səlam eləməz. İkinci, ağvalideynlərə, valideynin haqqını gözləməyənlərə o mələklər səlam eləməz. Birdən gəlib qədir gecəsində əyləşər, birdən gələ, namaz qıla, dua elə, amma valideyn nahaq ola, gələ məsciddə əyləşər, o mələklər gəlsə ayırar, ona səlam deməz. Elə bil, əhya gecəsi deyirik bu qədər gecəsinə. Əhya, ihya. İhya yəni oyaq qalmaq, ayıq qalmaq, diri tutmaq. Mən biraz böyüdürəm məsələni. Oyaq qalmaq gecəsi deyil bu gecə, oyanış gecəsidir. Oyanmaq gecəsidir. İnsan bir silkələnib ayıla ki, mən bu gecə nə hansı qəflət deyəm, hansı günah deyəm ondan uzaqlaşam. Bir yalda eləmişsin, valideynin hüququnu gözləməyib, gələ burada tövbə eləyək, o mələk ona səlam deyək. Üçüncüsü, qati'ul ərham, qohum əqrəbeynin əlaqəni kəsənlərə Peyğəmbərimiz buyurur, mələklər səlam eləməz. Qohum əqrəbeynin əlaqəni kəsən adamdır. İmam Sadiq ağa buyurur, ən çox qorxduğum günah qohum əqrəbeynin əlaqəni kəsməkdir. Çünki Allah Qur'an-ı Kerimdə iki dəfə qohum əqrəbeynin əlaqəni kəsənlərə lənət oxuyub. Və dördüncüsü nəhayət qəlblərində kin-küdurət olan insanlara mələklər salam eləməz. Yaxşı bir adət düşüb ölkəmizdə Ramazan ayı başlayanda şablon mesajlar paylaşılır. Bəlkə xətrüədə imişəm, bəlkə haqquya gelmişəm, haqquyu halal elə. Hamı birindən götürür, heç oxumur, paylaşır. Doğrudan o mesajlara əməlləsək nə gözəl. Ramazan ayı qədər gecəsi, oyanış gecəsidir. Bir qəlb ki, kinlən dolu olsa, o qəlb xarabədir. O qəlb Allah evi olmaq əvəzinə şeytan yuvasına çevrilir. Ramazan ayı gəlir qəlbləri təmizləmək üçün. Doğrudan da Əmirül Möminin əleyhissalam Nəhcüvəqdə 228-ci xütbədə buyurur. Allahın rəhmətin qazanmağın ən asan yolu, ən yaxın yolu, ən sürətli yolu mənim əzizlərim. Özünə rəba gördüyü, özü üçün istədikləri, xeyirləri başqası üçün istəməkdir. Baxış bucağımız dəyişsə, insanlara baxışımız gözəlləşsə, burada indi bu gecənin şəhidinin insanlardan rəftarına işarə edəcəyik. Baxışımız gözəlləşsə, rəftarımız gözəlləşsə, qəlbimiz kinlə, cüdurətdən təmizlənsə, dünya düzələcək. Dünya bilirsiniz niyə bərbaddır, dünya niyə dəyib bilmirinə, çünki qəlblər xarabadır. Qəlblər bərbaddır, dünyada xarabadır. Əgər qəlblər düzəlsə, dünya abad olacaq. Müşkül qəlblərdədir. Amma çox heyf olsun ki, hamı deyir ki, günahla dolu qəlbin sahibi belə deyir ki, əşi, mən
neynəsə də qəlbim təmizdir. Allah bizi qəlbləri təmiz olanlardan yarar versin. Giriş üçün bir dənə də söz deyim, barədə olun bəhsə, harada görsəm yormuşam, orada saxlayaram sizi. Allah tovfiq versin ki, bir nöqtəyə çatar. Niyə görə axı Qədir gecəsi? Keçən illərdə bunu əzləmişəm, yeri gəlir. Niyə Qədir gecəsi? Günüzü yox. Allah Qədir gecəsi niyə deyir? Leylətul qədri xeyrun min əlfi şəhr. Qədir gecəsi min aydan fəzlətlidir. Niyə gün yox gecə? İmam Rıza aleyhissalatu vəssalamdan belə bir rivayət yadınızda olsa, Həzrət buyurur, deyirlər, ağa buyurur, yol gedən adama iki şey lazımdır. Biri zad, biri rahilə. Zad nədir, rahilə nədir? Zad yol azuqəsi. Yol gedən adamın ya gələk zəmbili ola, yemək zəmbili ola, ya da cibində pulu olsun ki, yolda yemək içməyə. Bir də rahilə, mini lazımdır. Həccə gedən, Allah buyur, hamıza həccə nəsib edəsin. Həccə gedənə bir yol pulu lazımdır, bir də mini lazımdır. Yaxşı, bunu niyə deyir İmamız Aleyhisselam? Allaha tərəfdə biz yol gedirik, bu yolda da bizə iki şey lazımdır. Biri yol azuqəsi lazımdır, zad lazımdır, biri də mini lazımdır. Həzrəti İmamız Aleyhisselamdan soruşurlar, Allaha tərəf gedən yolda ən yaxşı azuqə nədir və ən yaxşı mini nədir? Qur'an-ı Kerim buyurur, İnnə xeyrə zadi ət-təqva. Allaha tərəf gedən yolda ən yaxşı yol azuqəsi təqva. Təqva zəmbülün dolu olsun, Allahın vaciblərin yerinə yetir, qadağan elədiyi işlərdən çəkin, ged Allaha tərəf, sənin yol azuqun yaxşıdır. Bəs yaxşı mini nədir? Həzrət İmam Rıza aleyhissalam buyurur, Allaha tərəf gedən yolda ən gözəl mini gecə, ləylə, gecə. Niyə günüz yox gecə, Allaha tərəf gedən yolda insan gecədən yaxşı istifadə edə bilər? Gecə namazından, gecə ibadətindən, əhya gecəsindən, niyə? Çünki gecənin İmam Rıza aleyhissalam buyurur, bir rəngi var, gecədə sadəlik var. Günüz, günəş işığınçı saçdı şəfəqlərin, güllər, çiçəklər, dağlar, daşlar rəngarəng olur həyat. Amma gecə qara pərdəsini çəkdi ki, həyat sadələşir. Gözəllik sadəlikdədir. Mənəviyyət sadəlikdədir. Və dünya və İslam alimləri isbat ediblər ki, evlərində sadə həyat olan uşaqlar gələcəkdə alim olurlar. Adətən kasıb ailələrdən çıxan uşaqlar alim olurlar, elmdə müvəffəq olurlar. Niyə görə? Səhər-səhər durur şirin çay pendirin yeyir, daha baxmır süfrədə bu ikramı yeyin, onu yeyin, bunu yeyin, axtarış eləmir. Pendir çörəyən yedi, durdu getdi kitab oxumağa. Günorta yumurtanı vurdu, yağa yedi, getdi kitab oxumağa. Sadə həyatdan böyüyən uşaq alim olur. Amma günüz kimi rəngarəng həyatı olan insanların evindən alim nüdrətdə çıxar. Onu da zorla, pul gücünə qəfil bir ilə çıxardarsan. Amma sadə həyatda gözəllik var. Gecədə sadəlik var. Allah qara pərdəni çəkib, nə gül görülür, nə çiçək görülür, nə dağ nidaş. Bir Rəbbündür bilsən, çəkil gecə məhcədə ibadət ilə Allaha tərəf gedən yolda ən gözəl mini mənim əziz qardaş bacılarım gecədir. Biz də gəlmişik inşallah tövbə eləməyə və bu gecədən istifadə eləməyə, Allaha tərəf etməyə. Qorbətən ilə Allah gəlmişəm qədər gecəsində. Yaxşı, başlayıram bəhsə, görüm hara qədər inşallah sizi yormasa mərz edəcəm. Qur'an-ı Kerimdən ayə oxudum, Bəqərə surəsi 185-ci ayəsi. Ramazan ayı, elə bir aydı, Qur'an orada nazil olub o ayda. Hüdəllin nas, insanları hidayət eləməkdir. İnnəl Qur'anə yəhdililləfi yəqvəm. Qur'an elə kitabdır ki, o möhkəm hidayət eləyən kitabdır. Hidayət edici bir kitabdır. Quran gəlməyib ölüm hədislərini yaraşıb olsun, Noruz bayramında qəbristanlıq kitabı olsun. Quran-ı Kerim Bəqərə 185 deyir, Hüdəllin nas, hidayət kitabıdır, yol göstərən kitabdır. Və bəyinatin minəl hüda vəl fırqan. Və
Kur'an-ı Kerim Beyyinatin minel hüda vel furgan. Bu bir delillerdi hidayetten ve furgandan. Burada Allah Teala iki nokta işaret ediyor. Kur'an'a deyir, bir defa Kur'an deyir, bir defa furgan. Ayetullah Şeyh Vahid Horasan deyir, burada gerek düşünün. Ömür keçdi, ne bilmedi Kur'an nedir, ne bilmedi furgan nedir. Şeyh Sadık Rahmetullah Aleyh Meanül Ehbar kitabında Kur'an'la furganın mena farklarını buyurur. Deyir, Kur'an umumiyetle elimizde olan kitab, Allah tarafından gelen kitab Kur'an'dır. Furgan ise onun içerisinde olan möhkem ayelerdir. Möhkem furgan, fark koyan, hakla batılı ayıran, bizim Kur'an'ın adı furgan'dır. İçinde olan möhkem ayeler furgan'dır. Yani namaz kıl, oruç tut, yalan danışma, gıybet eleme. Bu hükümler furgan'dır. Ayırır sensin yolları. Bu Ramazan ayı öyle bir aydır, bu ayda Kur'an ve furgan gelir. Bəli, bəs bu Ramazan ayının xüsusiyyətləri nədir? Ramazan ayı özü bir zaman zərfidir. Amma elə bir sözlə mürəkkəb olub birləşib ki, bu ay öz qiymətini bu sözlə birləşəndə deyir ki, mən kimə? Peyğəmbərimiz buyurur Şəbaniyə münacatində, Qəd əqbələ iləykum şəhrullah bil bərəkəti və rəhməti və məğfirə. Bu elə bir aydı insanlar sizden üzbəyüz gəlir Şəhrullah. Şəhr aydı Allah ayı. Bir adam orada maşınlar dayanıb, maşın hamısı eğildi. Elə ki barmağı koyduğum bu maşının üstüne filan kəsin maşını, o filan kəs adıyla bir yere gələndə maşın sambalın tanıyır. Filan kəsin evi, filan kəsin kitabı, o filan kəs sözüyle bir araya gələndə sən onun səviyyəsini bilirsən. 11 aya demirlər Allah ayı, Ramazan ayına deyirlər Allah'ın ayı. Allah ayındır. Qonaq Allah qonağı. Ay Allah ayı. Kitab Allah kitabı. Allah ayında nazil olur. Bəs Ramazan ayı barəsində bu söz bəs eləyir ki bu Allah'ın ayı. Peygamberimiz buyurur bu Allah'ın ayı. Ve Allah Teala da buyurur ki bu ayın qonaqlarına ənə üzzabi. Mən kifayət edirəm. Ramazan ayının oruçlanları məni kazanırlar. Peygamberimiz buyurur, bütün əməllər üçün savabın həddi var. Birdən 700-ə qədər. Məsələn, Quran-ı Kerimdə Allah Tebarekada da yaxşı işləri buyuranda deyir, yaxşı iş bənzəyir, bir dənə buğduya atarsan yerə, ondan 7 sümbül çıxar, hər sümbüldə 100 buğda olar. Yəni, bir buğda 700 olduğu kimi yaxşı əməlin 700 mükafatı olar. Peyğəmbərimiz buyurur, bir dənə Ramazanın mübarək ayının həddi hesabı yoxdur. Çünki Allah Teala buyurur, onun mükafatı mənəm, oruç tutanın mükafatı mənəm. Niyə görə qardaşlar? Bəlkə də bu proqramımda yoxdur, amma yeri gəldi deyirəm. Çünki insan bütün ibadətlərdə oruc yedən ucalır. Biz bu oruca ərəblər deyir sol. Farslar deyir ruzə. Azərbaycan dilində deyir oruc. Oruc yəni nə? Axı bilirik ki, məsələn bu kitab nə deməkdir? Cildlənmiş oxumaq, bu mikrofon nədir? Axı bu oruc sözü harada işlədirik biz bu Ramazan ayına başqa? Oruc sözü yəni nə? Oruc sözü də ərəb dilindən keçmədi bizə uruc deməkdir. Uruc. Uruc meyrat sözündəndir. Göyə getməyə deyirlər meyrat. Peyğəmbərimiz getdi göy aləminə. Allah kainatı göstərməkdən ötürü. Yəni yerlə qutardı getdi göyə. İnsan Ramazan ayının bu günlərində yer yemək içmək yer işidir. Yemək içməyi buraxır, gedir mələklərə oxşadır özün. Göylərdə üruc eləyir, göyə gedir, meyraca gedir. Ona görə biz deyirik oruc tutma. Subhanallah, oruc tutma. İnsan mələkut aləminə gedir, biraz da böyüyəndə Allah yeməyən içməyəndir. İnsan namazda Allaha oxşaya bilmir, başqa əməllərdə oxşaya bilmir. Fəqət orucla insan.
hamısını öz Rəbbinə oxşaya bilir. Ona görə Allah Tala buyurur, oruç tutan məni qazanır. Mükafatı mənim. Ramazan ayının dərk eləmək adi bəşər ağlının gücü çatmaz. O qədər mühümmüdür ki, Peyğəmbər Şəbaniyyə münacatında deyir, onun günləri ən fəzilətli günlərdir. Gecələri ən fəzilətli gecələrdir. Saatları ən fəzilətli saatlardır. Bu sözlər Peyğəmbər Hədərə demir, bunun bir dənə nöqtəsi var. Niyə görə bu Ramazan ayı bu qədər önəmlidir? Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leylatil kadr. Bütün ilin bərəkəti Ramazanda. Ramazanın hamısının bərəkəti Qədr gecəsindədir. Sanki həyatın məhvər mərkəzi Qədr gecəsidir. Mənim müqəddəratım, üzr istəyirəm, bir gün var ki, deyir ki, həmin gün, məsələn, tələbə hazırlaşı imtihan verməyə, qəbul imtihanı verməyə. Deyir, mənim bütün ömrüm, həyatım o bir gündən asılıdır, bir ip kimi. O gün o qədər önəmlidir ki, bunun taleyi həll edəcək. Qədr gecəsi bizim müqəddəratımızı həll edən gecədir. Ona görə bütün 365 gün, ya 355 gün gəlir mərkəzində dayanır qədr gecəsi. Mənim qiymət aldığım gecə. Hədisdə oxuyuruq. Qədr surəsinin barəsində hədis. Əbi Abdillah aleyhissalam, İmam-ı Sadiq aleyhissalam buyurur, qala mən ləm yüktəb ləhu fil leylətilləzi yufraqu fiha kullu əmrəl həkim ləm yəxuc tilkəs sənə və hiyə leylətü fəlâfə əyşinə min şahr rəmədan liyənə fiyə yüktəb ləhu vaftul hac və fiyə yüktəb lərzar və lazar və ma yəkun minə sənə dilə sənə. Bu gecədə qədr gecəsi elə bir gecədir ki, insanın əməlləri, ömrü, ruzisi, tamam başına gələnlər bu gecə yazılır. Yadınızda olsa keçən demişəm, bizim əqidədə ya 19, ya 21, ya 23-dür. Həm 19, 19-cu gecədə təqdir olunur, yazılar bu gecə. 21-də təyid olunur, qəbul olunur. 23-də zəmanə imamının məhzərində imza atılır. Bu üç gecə bizim taleyimizi həll edən gecədir. İmam-ı Sadiq aleyhisselam buyurur, hətta ömrüz, ruzüz, əcəliz, hər şey bu gecə yazılar. Hətta had ziyarəti də bu gecə paylanır. Əgər bir adamın ömür dəftərindən bu il həc yazılsa, bu il həc edə bilər. Yazılmasa, nə pullandı, nə adamlandı bu il həc, ona nəsib olmaz. Allah bu il hamımıza inşallah nəsib eləsin həc. Amin.